Belgələrdə arıcılığın sürətli inkişafına geniş imkanlar yaradılır və bu qayğının nəticəsidir ki, artıq biləsvarda maliyyəvi məhsul olan arı südünün istehsalına başlanıb. Son illər dövlətin bu sahəyə dəstəyi arıcılığın inkişafına təkan verib. İndi Təkseb ilə Suvarda yüzlərlə kəndçi arıcılıqla məşğuldur. Arı Ailələrin sayı isə 3000-ü ötüb. Rayonun Əməkənd kəndində uzun illərdir ailə təsərrüfatında arı bəsləyən və bu xidmətlərinə görə ölkə başçısı tərəfindən tərəqqi medalı ilə təltif olunan Hicmət Əliyev bu ildən təsərrüfatında arı südünün geniş istehsalını planlaşdırır. Özümüz 16-20 tona yaxın bal istehsal edirik. Bu illəri 3 tana yakın sektordu istisnalı demişik. Güləm hələ toplanmayıb, yığılıb, o da o da təxminən 200 kilo güləm olacaq. Müxtəlif bölgələrə aparırıq, dağlıq və arən zonalarına. Yəni arını gəzdirməsən bu nəticələri açıq əldə etmək çətindir. Təsərrüfatda gördüyümüz kimi son bir neçə ildə Almaniya və Hollandiyada və tanınan arıcılık institutlarında seleksiya yolu ilə əldə olunan cins arı sortlarından da gətirilərək bəslənir və bu yolla hər il demək olar ki, rayonda yüzlərlə arı ailəsini artırmaq mümkündür. Qeyd etdim ki, bu cins arıların bal vermə məhsuldarlığı digərlərindən 2 dəfəədək fərqlənir və Hər il orta hesabla hər arı ailəsindən təxminən 50 kq-dan artıq bal götürmək mümkündür. 105 kq Karnikadan, 115 kq Bakırdan götürdüyüm bal məhsuludur. İndidərlərə qəribə gəlir ki, bu qədər məhsul götürmək olar, amma mümkündür. Bu da seleksiya olunmuş arılarla işləyirik, özümüz də onları yetişdiririk, yüksək keyfiyyətli. Azərbaycanında birəs az süd istehsalı azdır. Məni çox düşündürür və inşallah bu sahəni də genişləndirmək istəyirik. Hətta Yapon alimlərinin araşdırmalarına görə, insanın sağlam saxlayan və ömrünü uzadan, genetik deformasiyalarda əvəzsiz müalicəvi rolu olan arı südünün keyfiyyətinə görə 1 kq 500 kq-a bərabərdir. 25 günlük süd istehsalı prosesində hər gün 150-200 qram arı südü toplandığını deyən Hicmət Əliyev, arı ailələrinin sayını artırmaqla yaxın gələcəkdə bu sahənin inkişafını qarşılayan məqsəd qoyub. Arı südünün bir günlük sürfəni blanqlara köçürərək ana arı olmayan yeşiyə qoyuruq və 3 gün ərzində yeşikdə qalır. Bu şəkildə olur. 3 gündən sonra köçürdüyümüz sürfələr bunun şanlarının sürfələrini təmizləyərək müəyyən qablarda qablaşdırırıq. Bura isə bal süzülən otaqdır. Otaqda ən müasir elektron bal süzmə qurğuları da quraşdırılıb və hal-hazırda gördüyümüz kimi arı ailələrindən götürülən ballı çərçivələr həmin sözü gedən aparat vasitəsi ilə tam süzülərək pompa vasitəsi ilə qablara ötürülür və bundan sonra təbii bal satış üçün hazırdır. Biləsvar Dövlət Aqrar İnkişaf Mərkəzindən ayrıvəyə verilən məlumata görə, ötən il arıcılıqla məşğul olan subyektlərə 24 milyon manata yaxın subsidiya verilib. Ailələrindən toplanan 36 ton xalis çəkidə baldan 600 milyon manata yaxın gəlir əldə ediblər. Hazırda aparılan monitorinqlərin nəticəsi olaraq bu ilki subsidiya ödənişləri arıcıların fermer kartlarına köçürüləcək. Əyüb Məmmədov, Samir Qurbanov, Zaid Aitnöğlu, Biləsvar